الحمد لله والصلاة والسلام على رسول الله أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد Allah Teala'nın her bir emrine karşı üzerimize düşen yani vacibler vardır. Necə ki alimler bunu qeyd edir. Hər bir əmrə qarşı üzərimizə 7 vacib düşür. Onlardan birincisi bilməkdir. İkinci, sevmək. Üçüncü, əzm etmək. Dördüncü, əməl etmək. Beşinci, o əməli sünnə və ixlasla yerinə yetirmək. Altıncı, pozan şeylərdən qorumaq və yedinci isə haqq üzərində sabit qalmaq. Kim sayır? Sevmək, bilmək, birinci, bilmək. Bilmək, sevmək, əzm etmək, əməl etmək, Dördə əməl etmək. İxlas, sünnə və ixlas üzərində etmək. Sonra pozan şeylərdən qorumaq. Sabit qalmaq. Və ən birinci bilməkdir. Yəni burada bilmək deyildiyi zaman, yəni Allah Taala'nın əmrini insanın təfsilatı ilə bilməsidir. Ki, yəni o məsələdə, o əmrdə xataya yol verməsin. Yəni üz verən problemlərin çoxu yəni insanlar ümumi olaraq bilir. Amma təfsilatı ilə bilmədiklərinə görə Yəni, o əməldə səhvə, xataya yol verirlər. Ümumi olaraq, insanlar bilir ki, ibadət yalnız Allaha olmalıdır. Hətta soruşulsa ki, ibadət kimi olmalıdır? Yəni, hər bir müsəlman deyəcək ki, bəli, ibadət Allaha olmalıdır. Amma görürsən ki, o sözü deyən müsəlman Allaha şərik qoşur. Birilərə gedir. Yəni, ya da Allahdan başqasından istəyir və yaxud da Allahdan başqasına nəzir edir. Yəni, səbəb nədir? Səbəb, yəni Allahın əmrini, yəni təfsilatı ilə yəni, bilməməsidir. Yəni, o işlərin yəni, şirk olduğunu bilməməsidir. Və yaxud da digər əmirlərdə və həmçinin qadağalarda insan onun təfsilatı ilə bilməsi, həm əməli düzgün yerinə yetirməsinə və həmçində haramlardan da çəkinməsinə səbəb olur. Yəni, yenə misal olaraq, yəni, hər bir müsəlman bilir ki, faiz olmaz. Amma yenə görürsən ki, o sözü deyən müsəlman yəni faiz əməlləridir. Yəni, davranışında, müamiləsində faiz olur. Görürsən ki, qızılı nisiyə alır. Pul yoxdur və deyir ki, toya yığılan puldan qızılın pulunu ödəyəcək. Halbuki qızılın və gümüşün nisiyə alınması faiz sayılır. Amma ümumi olaraq insanlar faizin yalnız bir növünü bilirlər. Yəni, ribal fadr, yəni əlavə faizi deyilir. Məsələn, 1000 manat verirsənsə, onun 1200 qaytarılması, 1100 qaytarılmasını bunu bilirlər. Amma nisiyə faizini bilmirlər. Bunlar halbuki nisiyə faizinə daxildir. Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur ki, əz-zəhəbu biz-zəhəbi, hə ən və hə mitlən bi-mitlən. Yəni, qızılla qızıl dəyişildiyi zaman iki şərt var. Əlbəl olmalı və qrama qram olmalıdır. Və həmçində gümüşdə də eyni ilə qrama qram əlbəli olmalıdır. Sonra buyurur ki, وَاِذَا اَخْتَلَفَتِ الْأَصْنَافُ فَبِيْعُ كَيْفَ شِئْتُمْ Əgər siniflər dəyişilərsə, istədiyiniz kimi satın, amma yenə şərt var ki, اِذَا كَانَ يَدَنْ بِيَدْ əlbəl olmaq şərti ilə. Ola bilər, qızıl 1 kilodur, gümüş 1 ton. Problem yoxdur. Bu çəki fərqində problem yoxdur. Amma yenə eyni vaxtda olmalıdır, yaxud da əlbəli olmalıdır. Deməli, yenə səbəb nədir? Səbəb də odur ki, insanların bunu bilməməsidir.
Ona görə birinci vacib Allah Teala'nın hər bir əmrinə qarşı üzərimizə düşən nə oldu? Onu bilmək. Və biləndən sonra ikinci üzərimizə düşən vacib nədir? Onu sevməkdir. Deməli, bu da onu bildirir ki, insanın bilməsi kifayət etmir, onu sevmədikcə. Bilməsi kifayət etmir, sevmədikcə. Ola bilər, bilir insan haqqı, amma sevmədiyinə görə onun bilməsinin ona heç bir faydası olmur. Məsələn, yahudilər, əhli kitab bilirdilər. Peyğəmbər olduğunu, Muhammed sallallahu aleyhi ve sellemin rasul olduğunu, nəbi olduğunu bilirdilər. Amma nəyə görə onlar qəbul etmədilər? Sevmədilər, xoşlamadılar özlərindən olmadığına görə. Allah Teala buyurur ki, əllədinə ətinəhum kitabə ya'rifunəhu kəmə ya'rifun əbnəhum. Yəni, kitab verilənlər onu tanıyırlar, necə ki, öz evladlarını tanıdıqları kimi. Necə ki, valideyn öz evladının, qonşunun evladı ilə səhv salmadığı kimi, onlar da yəqin olaraq bilirlər ki, o Peyğəmbərdir. Və həmçinin Allah Teala başqa ayədə Ənam surəsində buyurur: "Vallədinə ətaynəhumul kitabə ya'lamūnə ennəhu munazzəlu min rabbikə bil haqq." Yəni kitab verilənlər bunun sənin Rəbbin tərəfindən haqq olaraq nazil olduğunu bilirdilər. Deməli, onların bilməsi ona heç bir fayda vermədi. Nəyə görə? Yəni sevmədiklərinə görə, xoşlamadıqlarına görə. Əgər insan Allahın əmrini yəni xoşlamazsa, ona ikrah hissi ilə, nifrətlə yanaşarsa, hətta o əməlin belə, əməl etsə belə, əməlin batil olmasına gətirib çıxardır. Çünki Allah Teala buyurur: "Zəlikə bi ennəhum kərihū mə ənzəlallahu fə əhbəda əmələhum." Yəni bu ona görədir ki, onlar Allah Teala'nın nazil etdiyini xoşlamadılar. Allah Teala onların əməllərini batil etdi. Bu neçənci əmr oldu? İkinci əmr. Birinci nə oldu? Bilmək. İkinci? Sevmək. Üçüncü? Əzm etmək. Deməli, hətta sevmək də kifayət etmir. Ondan sonra insan etməlidir. Əzmi. Əzm nədir? Yəni, qəlbdə qəti qərar. Qəti qərar verməsi. O, onu bilib, sevdiyini yerinə yetirməyə qərar verməlidir. Ondan sonra əməl gəlir. Çünki qəlbdə fikirlər var, istəklər var və sonuncu əzmdir. Əzm, ondan sonra əməl gəlir. Və bu da vacibdir. İnsan əzm etməsi. Və bunun da ən az faydalarından olur ki, insan əzm etdiyi zaman o əməli yerinə yetirməsinə bir maniyə çıxarsa, yəni yerinə yetirə bilməz hər hansı bir üzrünə görə, xəstəliyinə görə və o əməl bir növ etmiş kimi ona savab yazılır. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Təbuk döyüşündən qayıdanda deyir ki, "İnnə bil mədinəti ləricələn." Mədinədə elə kişilər vardır ki, məsirtum məsiran və lə qatatum vadiyan illə kənu məkum. Siz nə qədər yol getsəniz, nə qədər vadiləri qət etsəniz, onlar sizinlə bərabərdir. Həbəsəhumul maradı, yəni onları xəstəlikləri saxlamışdır. Yəni o mani olmasaydı, onlar da onlarla, o döyüşə çıxanlarla birgə çıxasıydılar. Deməli, onların çıxmamasına səbəb nə oldu? Çıxmasının qarşısını alan xəstəlikləri oldu. Deməli, onlar öz evlərində olduqları halda, yəni onlarla birgə niyyətlərinə görə savab qazanırlar. Nəyə görə? Əzmlərinə görə. Bu neçənci vacib oldu? Üçüncü var. Birinci? Bilmək. İkinci? Sevmək. Üçüncü, əzm etmək. Və həmçinin əzm barəsində yenə alimlər buyurur ki, Necək Fudayl ibn Niyad rahimallahdan gəlir. Rahimallahu imran vaqafə ində əvvəli həmmihi. Allah Teala o insanı rəhm eləsin ki, ilk düşüncəsində dayanar. Yəni, hər hansı bir yəni əzm etmək, hər hansı bir əməl etmək istədiyi zaman dayanır. Yəni, onu birbaşa etmir. İnkənə lillahi amda. Əgər Allah üçündürsə, onu yerinə yetirir. Əgər Allah üçün deyilsə, onu yerinə yetirmir. Çünki yerinə yetirsə, belə faydası bir şey olur. Və buradan da, yəni, alimlər deyir ki, əməldən əvvəl nəfsi hesaba çəkməyin mərhələləri var. Onlardan birincisi, yəni, insan əməli yerinə yetirməzdən əvvəl, yəni, baxmalıdır ki, o əməl xeyirlidir, xeyirli deyil. Əməlin də xeyirli olmamasını biz hardan bilirik? Şəriətdən.
şəri dəlillər əsasən bilir ki, bu xeyirli xeyirli deyil. Ola bilən insan istəsə belə, əgər xeyirli deyilsə, onu etmir. Yox, əgər xeyirlidirsə, yenə dayanır. Yenə dayanır. İkinci, yəni baxmalıdır ki, ona gücü çatır, yoxsa çatmır. Ola bilər xeyirlidir. Gücü çatmırsa, yenə etmir. Yox, əgər gücü çatırsa, yenə dayanır. Üçüncü gəlir, üçüncü, yəni insan qəlbini yoxlayır. Baxır ki, onu, o əməli yerinə yetirməyə sövq edən, vadar edən nədir? Yəni, Allah rizası yoxsa başqa maraqlar, başqa məqsədlərdir. Əgər yenə başqa niyyətlər varsa, onu etmir. Əgər Allah üçünsə, onu edir. Yəni, ona görə deyilir ki, insanın hər etmək istədiyi iş xeyirli olmaya bilər. Və hər xeyirli olan bir əməl də onun gücü çatmaya bilər. Və hər gücü çatdığı əməl də Allah rizası üçün olmaya bilər. Ona görə bu əməldən əvvəl gələk insan bunları düşünsün. Çünki əgər niyyət düzgün olmazsa, yəni əməli yerinə yetirsə belə, əməldən ona heç nə çatmır. Ona görə buna deyilir, əməldən əvvəl nəfsi hesaba çəkməyin mərhələləri. Deməli, dördüncü vacib nə oldu? Əməl etməkdir. Dördüncü vacib əməl etməkdir. Deməli, insanın bilməsinin, sevməsinin, əzm etməsinin də bir mənası olmur. İnsan özü əməl edənlərdən deyilsə, ona əməl etmirsə. Əməl etməyən insan da cahil sayılır. Əgər bir insan bilirsə haqqı, haqqı bildiyi halda əməl etmirsə, cahil sayılır. Çünki cəhalət iki yerə bölünür. Yəni, bir var insanın haqqı bilməməsi, bu cahillikdir. Və bir də bildiyi halda əməl etməməsi. Bu da həmçinin, buna deyilir, cəhlül əməl, əməl cahilliyi buna deyilir. Əməl cahilliyi. Buna da dəlil olaraq, Qurandan Bəqərə surəsində Musa Peyğəmbərin qövmünə deməsi ki, Allah Teala sizə inək kəsməyi əmr edir və onlar deyirlər ki, istehzam edirsən, bizi ələmi salırsan və onda deyir ki, qalə əudu billahi ən əkunə minəl cahili, mən cahil olmaqdan Allaha sığınıram. Yəni, Musa Peyğəmbər bilirdi ki, istehza etmək olmaz, ələ salmaq olmaz, amma bunu bildiyi halda etsə, yəni cahillərdən olar. Yəni, mən cahil olmaqdan Allaha sığınıram. Demək, bu ona dəlildir ki, insanın bildiyi halda əməl etməməsi bu cahillik sayılır. Və həmçinin Yusuf Peyğəmbərin, Yusuf Aleyhisselamın dua etməsi ki, və illə təsrif anni keydəhunnə asbu iləyhinnə və akum minəl cahilin. Əgər qadınların hiləsini məndən çevirməsən, mən onlara meyl edər və cahillərdən olaram. Yəni, Yusuf Peyğəmbər, Yusuf Aleyhisselam da bilirdi ki, bu olmaz, haramdır. Amma bildiyi halda o haram etsəydi, nə adlanır? Cahil. Ona görə deyir ki, mən cahillərdən, o məni, o qadınların hiləsinin özündən uzaqlaşdırılmasını Allahdan yəni istəyir. Və ona görə həmçinin Füzeyl ibn İyad rahimehullah da buyurur ki, لَا يَزَالُ الْعَالِمُ جَاهِلًا حَتَّى يَعْمَلَ بِمَا عَلِمُ deyir. İnsan, alim cahil olaraq qalır, bildiyinə əməl etmədikcə. Nə vaxt ki, insan bildiyinə əməl edir, onda alim olur. Ola bilər akademikdir, professordur, yəni bütün məsələlərdən anlayışı var. Əməl etmirsə, ona alim deyilmir, onun adı nədir? Cahildir. Əməl etmədikcə cahil olaraq qalır. Deməli, insanın bilməsinin, sevməsinin, əzm etməsinin bir faydası yoxdur, əgər əməl etmirsə. Çünki insanı araşdırdıqdan sonra məsələnin səhih və yaxud da zəif olduğunu ortaya çıxartdıqdan sonra bunu əməl etmirsə, bu qədər əziyyətin nə mənası var? Və 5-ci vacib isə nədir? O əməli edərkən İxlas və nə olmalıdır? Sünnə olmalıdır. Və bu da onu bildirir ki, əməlin də faydası yoxdur əgər əməl ixlasla olunmursa və sünnəyə uyğun yerinə yetirilmirsə. Deməli, bu əsas vaciblərdən sayılır. Yəni, üzərimizə düşən ən əsas məsələlərdən biri o əməli edərkən ən birinci, yəni ixlasın olması, yəni nə üçün o əməli edirik? İnsan sual verməlidir. Nə üçün mən bu əməli edirəm? Nə üçün danışıram, nə üçün filan yerə gedirəm. Yəni, bunlarda insan sual verərək, yəni, niyyətini düzəltməyə çalışmalı, yoxsa insana əməlindən
Yəni heç nə, yəni qalmaz, heç nə çatmaz. Ona görə bu ən əsas şərtlərdən sayılır. Əməlin qəbul olması üçün ixlas və nə olmalıdır? Sünnə olmalıdır. İxlas və sünnə olmalıdır. İxlas da xalis sözündən götürülüb. Xalis nə deməkdir? Təmiz. Xalis nədir? Təmiz deməkdir. Allah Teala Nəhl surəsində buyurur ki: "Və innə ləkum fil ənəami ləibrə." Həqiqətən malqarda sizin üçün ibrət vardır. "Nusqikum mimma fi butunihi min bayni farthin və damin labanan xalisa." Və biz o malqardan siz süd içiririk. Və o süd hardan çıxır? İfrazatla qanın arasından çıxır. Xalisan. Xalisan nədir? Təmiz. Tərtəmiz çıxır. Yəni baxmayaraq ki, yəni çıxdığı yer qan və ifrazatın arasından çıxır. Tərtəmiz çıxır. Yəni sən deyir orada nə o süddə nə qanın rəngini görə bilərsən, nə də ifrazatın qoxusunu duya bilərsən. Əgər qarışarsa, o süd yararsız olur, atılır. Yəni Allah Teala da istəyir ki, yəni bizim etdiyimiz əməllər də o cür təmiz olsun. Demək, ixlas hansı sözdən götürülüb? Xalis, təmiz. Deməli, ona heç nə qarışmamalıdır. Riyadı görsünlər, eşitsinlər, tərifləsinlər, desinlər. Yəni bütün bunlar hamısı elə bil ki, olunan əməllər nə edir? Yəni körlüyür. Elə bil ki, insan boş-boşuna yorulmuş olur. Allah qorusun. Amma bu məsələdə bilməliyik ki, ağırdır, çətin məsələdir. İxlası əldə etmək asandır yoxsa çətindir? Çox çətin. Niyə çətindir? Ona görə ki, bəşər nəfsinin dərinliyində əkilən bir xəstəlik var. Bəşər nəfsinin dərinliyində əkilən bir xəstəlik var, yəni tərif sevgisi. Yəni insan nə qədər əməli gizlətməsinə baxmayaraq və görürsən ki, o əməli saxlaya bilmir. Onu kiməsə danışır. Yəni elə çıxır ki, Allah Taalanın onun halını bilməsi, görməsi, eşitməsi ona kifayət eləmir. Yəni məxluqdan da nəsə gözləyir. Ona görə çətindir. Amma Allah Taala bizə əmr edib ki, fa'budillaha muhlisan lahuddin. Dini yalnız Allaha aid edərək ibadət elə. Əlalillahi dinul xalis. Yəni xalis din yalnız Allaha aiddir. Yəni insan etdiyi ibadəti, dini təmiz şəkildə yerinə yetirməlidir. Əgər qarışdısa, necə ki o südə, qan, ifrazat qarışdığı zaman, o atıldığı kimi, həmçinin də insanın da ibadətinə riya, eşitsinlər, ucub, özünü bəyənmək, bu kimi şeylər qarışdısa, artıq yəni o da yararsız bir hala çevrilir. Və bununla yanaşı ikinci də, yəni sünnənin olmasıdır. Sünnə. Bəzən də insanlar yəni ixlasa fikir verir, əməllərə də çalışır, görürsən ki, əməllərdə yəni sünnəyə diqqət yetirmirlər. Halbuki Peyğəmbər sallallahu aleyhi və səlləmin buyurduğu formada əməllər yerinə yetirilməsə, o əməldən həmçinin insana bir fayda çatmır, sadəcə yorğunluq qalır. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm əmr edib ki, sallu kəmə raitunu usalli. Məni necə namaz qılan görürsün, o cür namaz qılın. Və həmçinin həc əməllərində buyurur ki, xudu anni mənəsikəkum, həc ibadətlərini məndən götürün. Deməli, bu ixlas və sünnə tərəzidir. Yəni, əməllərin qəbul olma tərəzisi adlanır. Biri daxili tərəzidir və biri isə xarici tərəzidir. Daxili tərəzi hansıdır? İxlasdır. Xarici tərəzi isə sünnədir. Xarici tərəzi sünnədir. Deməli, bu da onu bildirir ki, insanın əməl etməsi ona fayda vermir, əgər o əməl bu iki şərt üzərində yerinə yetirilmirsə. Hansılar oldu? İxlas və sünnə. Neçənci oldu? Beşinci. Altıncı vacib isə nədir? Pozulandan qorumaq. Yəni, əməli etdikdən sonra pozan şeylərdən qorumaq. Pozan şeylərdən qorumaq. Əməli nə etmək? Əməli pozan şeylərdən qorumaq. Yəni, bu da yenə onu bildirir ki, insanın əməli hətta ixlasla sünnəyə uyğun yerinə yetirməsi də kifayət eləmir, əgər ondan sonra onu qorumursa. Deməli, yenə məsələ nə qədər təhlükəlidir. Məsələn, ola bilər ki, məsələn, insan bir ay əvvəl, yəni Allah üçün heç bir şey qarışmadan tərtəmiz sədəqə verib, kiməsə yaxşılıq edib. Amma bir aydan sonra bunların araları dəyir və etdiyi yaxşılığı onun başına qaxır.
qalır, qalmır. Artıq o sədəqə yoxa çıxır. Allah Teala buyurur: "Ya eyyuhellezine amenu la tubtilu sadaqatikum bil manni vel aza." Ey iman gətirənlər, siz verdiyiniz sədəqələri əziyyət verib başa qalxmaqla batil etməyin. Əziyyət verib başa qalxmaq. Başa qalxmaq aydındır. Əziyyət vermək isə onu insanlar arasında danışmaqdır. Yəni o da istəmir ki, onu insanlar arasında danışasın. İnsanlar arasında danışmaq xoşlanmır. Və danışdıqca ona nə verir? Ona əziyyət verir. Və buna görə də yəni insan əməli düzgün yerinə yetirdikdən sonra nə etməlidir? Onu pozan şeylərdən qorunmalıdır. Və pozan şeylər də çoxdur və onlardan biri elə başa qalxmasıdır və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləmin sözünün qarşısına sözün qoyulmasıdır. Necə ki Allah Teala Hücurat surəsində buyurur: "Ya eyyuhellezine amenu la terfa'u aswatakum fawqa sawtin nabi və la tejharu lehu bil qawli kejhri ba'dikum li ba'd an tahbata a'malukum wa antum la tash'urun." Ey iman gətirənlər, siz səsinizi Peyğəmbərin sallallahu aleyhi və səlləmin səsindən yuxarı qaldırmayın və bir-birinizi çağırdığınız kimi uca səslə onu çağırmayın. Ən təhbata əməlikü əntum lə təşğun və siz özünüz də bilmədən əməlləriniz batil olar. Özünüz də bilmədən. Deməli, bu ayə onu bildirir ki, bəzən insan özü də hiss etmədən, özü də bilmədən əməllər batil ola bilir. İbn-i Qayyim rahiməullah buyurur ki, baxın, deyir, əgər Peyğəmbər sallallahu aleyhi və səlləmin dövründə, vaxtında insan deyir, səsini, onun səsindən yuxarı qaldırması insanın əməlini batil edirdisə, vəfatından sonra onun sözünün qabağına kiminsə sözünü qoymaq necədir insanın əməlini batil etməsin? Ona görə Allah Rasulü sallallahu aleyhi və səlləmin hədisi olan yerdə, sözü gəldiyi bir yerdə onun qarşısına heç bir söz, heç bir fikir, heç bir qiyas, heç bir məzhəb yəni qoyula bilməz. Deməli, ona görə insan bunları bilməlidir ki, əməlləri pozan məsələlər vardır. Və həmçinin əməlləri pozan şeylərdən bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, yəni ümmətimdəndir elə insanlar olacaq, qiyamət günü onlar dağlar qədər itaətlə gələcəklər, dağlar qədər. Amma Allah Teala onların əməllərini havada uçan toza döndürəcəkdir. Havada uçan toza döndürəcəkdir. Və bunu eşidəndə Sovban radiyallahu anhu deyir ki, Ya Rasulallah, sıfhum lənə və cəllihim lənə əllə nəkunə minhum. Yəni onları bizə vəsf elə, onları bizə bildir ki, biz onlardan olmayaq. Yəni fikirlərin sahabələrin halı elədir ki, yəni bir şey, təhlükəli bir şey eşidəndə dərhal öyrənərdilər ki, onlardan olmamaq üçün, onlara düşməmək üçün. Və deməzlər ki, yəni bu bizə aid deyil. Yəni ola bilsin bu sonra gələn nəsillərdə olacaq və dərhal öyrəndilər və deyir ki, bizə bildir ki, kimdir onlar və onda Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, əmə innəhum ixvanukum. Deyir, onlar sizin qardaşlarınızdır. Və sizin qıldığınız ki, namaz qılırlar. Və hətta gecə namazına da qalxırlar. Yaxşı, problem nədir? Problemdir odur ki, və izə xalavu bi məharimillahin təhəkkuhə. Deyir, onlar deyir, haramlarla tək başına qaldıqları zaman onu işləyərlər. Yəni cəmaat arasında salih mömin bir insandır, amma tək qalanda qapılar bağlanandan sonra artıq edir. Deməli bu da bu hədis də nə qədər işin təhlükəli olmasını bildirir. Yəni deyir ki, artıq o insanın qəlbində yəni Allaha təzim yəni qalmayıb ki, hər dəfə təkliyə çəkilən kimi asanlıqla günaha düşür. Asanlıqla o günaha düşür, günah edir. Deməli, bu da insanın tək qaldığı zaman asanlıqla bu cür günahlara düşməsi, haramlara düşməsi nəyə səbəbdir? İnsanın əməllərinin dağlar qədər əməllərlə gələcək və dağlar qədər əməllər havada uçan toza dönəcək. Allah qorusun. Və yedinci nədir? Yedinci
sabit qaldı. Deməli birinci nə oldu? Bilmək. İkinci? Sevmək. Üçüncü? Əzm etmək. Dördüncü? Əməl. Beşinci? O əməli necə yerinə yetirmək? Sünnə və ixlas üzərində yerinə yetirmək. Və altıncı? Onu pozan şeylərdən qorumaq. Və yedinci isə insanın bu yolda sabit qalmasıdır. Hətta yəni insanın baxmayaraq ki, müəyyən dövrlərdə ibadəti ən yuxarı formada da yerinə yetirməsi kifayət eləmir, əgər insan sonu yaxşı qurtarmırsa, yəni bunun üzərində davamlı olmursa. Allah qorusun, ona görə sahabələrin də, hətta ondan sonra gələn sələflərin də ən çox qorxduğu şey sonluğu idi. Yəni onlar deyərlər ki, biz bilmirik, Ummul Kitabda, Levh-i Mahfuzda, yəni bizim haqqımızda nə yazılıb. Ona görə yəni qorxurdular, narahat olurdular. Və buna görə də insan da çalışmalıdır ki, sonuna xələl gətirən şeylərdən də yəni uzaq olsun. Bəzən insanın necə gəldi danışması və etdiyi artıq hərəkətlər də buna təsir edə bilir. Və ölüm anı da elə bir andır ki, necə ki İbn Qayyim rahimehullah buyurur, insanın da ən zəif düşdüyü və şeytanın da bütün gücünü toplayaraq insan oğlunun dünyadan imansız köçməyə çalışdığı bir andır. İnsan zəif düşüb, taqətsizdir və şeytan da çalışır ki, insan oğlunu nəsin? Küfrə düşürsün, bununla əbədi cəhənnəmi qazansın və yaxud da onu bacarmadısa, ona gücü çatmadısa, ən azı onu etiraza salsın. Yəni, etiraz eləsin Allahın qədərinə qarşı, Allaha qarşı və bununla da cəhənnəmi qazanır. Əbədi olmasa da cəhənnəmi qazananlardan olsun. Ona görə İmam Əhmədin oğlu Abdullah ölüm anında, ölüm ayağında ikən atasına deyir ki, ey atacan, lə iləhə illallah de. Və İmam Əhməd rahiməullah deyir ki, lə bəd, hələ yox. Və bu sözü deyir və bayılır. Və özünə gələndə oğlu deyir ki, ey atacan, mən sənin üçün çox qorxdum. Mən sənə deyirəm ki, lə iləhə illallah de və sən isə deyirsən ki, hələ yox. Və onda İmam Əhməd rahiməullah deyir ki, mən sənə xitab etmirdim. Mən sənə xitab etmirdim. De, şeytan deyir, baş barmağını çeynəyərək mənə tərəf gəldi və mənə dedi ki, futtəni ya Əhməd, ey Əhməd, artıq məndən qurtardın. Mən də dedim ki, hələ yox. Yəni, nə qədər ki, ruh bədəndədir, hələ deyir, sənin hiləninə mən qurtarmamışam. Yəni, gör, o ana kimi axır, ana qədər yəni, insanın yəni, azdırmasına yəni, çalışır. Ona görə bu məsələlər çox mühüm məsələlərdir, vacib olan məsələlərdir. Hər biri Allah-u Teala'nın əmrinə qarşı üzərimizə düşən vaciblər sayılır. Bir də sayırıq və bu kifayətlərini inşallah. Birinci, bilmək. İkinci, sevmək. Üçüncü, əzm etmək. Dördüncü, əməl. Beşinci, İxlas və sünnə. Altıncı, pozan şeylərdən qorunmaq. Pozan şey. Deməli, onu bildirir ki, insanın bilməsini kifayət eləmir, əməl etməsini kifayət eləmir, sevməsi də, hətta onu ixlas və sünnəyə uyğun da yerinə yetirməsi kifayət eləmir. Ondan sonra onu pozan şeylərdən qorumadıqca. Və yedinci isə sabit qalmaqdır. Allah-u Teala hər birimizi din üzərində, öz dinində sabit eyləsin. Hər birimizə gözəl sonluq nəsib eyləsin.